إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله صلى الله عليه وسلم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي اللهم علمنا ما ينفعنا ونفعنا بما علمتنا رب زدنا علما 36. حديث وعن أبي عبد الرحمن عبد الله بن مسعود رضي الله عنه قال كأني أنظر إلى رسول الله صلى الله عليه وسلم يحكي نبيا من الأنبياء صلوات الله وسلامه عليهم. Abdullah İbni Mes'ud radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve selleme baxıram, o Peyğəmbərlərdən bir Peyğəmbər haqqında danışır. Darabahu qavmuhu fəədməuhu. Öz qövmü, yəni hər bir Peyğəmbərin öz qövmü var, öz qövmü ona vurur və onun qanını axıdırlar. فجعل يمسح الدم عن وجهه وهو peygamber de o qanı silməyə başlayır. Ve huve yekul Allahumma ighfir li qaumi fe innahum la ya'lemun. O peygamber de deyir ki Allahım sen benim qövmümü bağışla. Həqiqətən də onlar bilmirlər. Hədis Buxari və Müslimdə gəlmişdir. Eş-şərhu hədisin şərhi. هذا الحديث يحكي النبي صلى الله عليه وسلم فيه شيئا مما جرى للأنبياء عليه الصلاة والسلام. Peygamber sallallahu aleyhi ve sellem yani hikaye danışır, kıssa danışır ki peygamberlerin başına gelen hadiseler hakkında. Kellefahumullahu ta'ala bir risale li'annahum ahlullah. Allah Teala onları risaleni çattırmak için Allah Teala onların boynuna vacib etmişdi. Onlar da onun əhlidir. Necə ki Allah Teala En'am suresinin 124. ayasında buyurur: "Allahu a'lemu haytu yec'alu risalata." Allah Teala daha yaxşı bilir ki risaləni hara qoyur. Risalə nədir? Yəni Quran və yaxud da ki vəhi. Yəni Allah Teala o peyğəmbəri seçmişdi. Yəni Allah Teala hər adama vermir, seçilmiş insanlara verir. Fəhum əhlü ləhə fi təhammül və təbliğ və dəvət və əmr bil məruf və nəhyə anil münkər və səbr alə zəlik. O peyğəmbərlər təhammül edirlər. Yəni daşıya bilirlər və çatdıra bilirlər və dəvət eləyə bilirlər, insanlara yaxşılığı əmr edirlər və pisliklardan çəkindirirlər və səbir edirlər. Həqiqətən də peyğəmbərlər sözlə və əməllə əziyyət olunublar. Nəyinə peyğəmbərlə necə olublar? Sözlə və əməllə. Necə ki Allah Teala öz mübarək kitabında buyurur ki: "Vəlaqad kuzzibat rusulun min qablik fəsabaru alə ma kuzzibu." Yəni səndən əvvəlki peyğəmbərlər yalan sayıldılar. Hətta Allahın elçisi idi, yalan sayıla bilər. Ona görə insan kədərlənməməli. Və onlar səbir etdilər. Nə? Onları yalan saydıqlarına görə, yalan saydığı şeylərə görə onlar səbir etdi. Və uzu hətta ətəğum nasruna. Onlara əziyyət olundu, hətta bizim yardımımız gəldi. Deməli, dəvət, kim dəvət edirsə, mütləq Allahın yardımı gələcəkdir. Allah Teala'nın hikmətindəndir ki Allah Teala Quran: "Vəlau şə Allahu ləcəməəhum alə huda, ləcəməəhum aləl huda." Allah Teala istəsəydi bütün peyğəmbərin qövmünü hamısını doğru yola yönəldi. Hamısını hidayət eləyərdi. Hamısı cənnət əhli olardı. "Vəlakin li hikmətin iqtadat an yukəzzibuka." Allah Teala'nın hikmətindəndir ki səni yalan saysınlar. Allah Teala'nın ayəsi onu bildirir ki, Allahın hikmətindəndir ki, Allah Teala
Yəni deyir ki, səni yalan saysınlar. Bu Allahın hikmətindən. Hətta yetebeyyen el-haqq min el-batil ba'd el-musari'at ve'l-mucadele. Nəyə görə? Haq üzə çıxsın, batildən seçilsin deyə çətinliklərdən sonra, əziyyətlərdən sonra güclü şəkildə mücadilə elədikdən sonra. Çünki Allah Teala Quranda buyurur ki, "Fələ təkunənnə minəl cahidin." Cahilin. Sən deyə ki, "Fələ təkunənnə minəl cahilin." Sən cahillərdən olmayasan deyə. Deməli insan Allah Teala səni çətinliyə salır dəvətdə. Səni, yəni haqqla batil üzə çıxsın, batil uzaqlaşsın, haqq bəyan olunsun. Haqqa nəbiyyuna sallallahu aleyhi və nəbiyyin minəl ənbiyə ənə qovməhum darabu. Peyğəmbər sallallahu aleyhi və səlləm hansısa bir peyğəmbər haqqında danışır və deyir ki, onun cəmaatı onu vurmuşdu. Və ləm yadrubu illə həytü kəzzəbuhu. Yəni, onu niyə vurmuşdular? Yalan saydılar, sonra vurdular. Hətta ədmə və cəhvətdə onun üzü qanandı. Bu Allahın elçisi belədirsə, adi bir insan necə? Və cəalə yəmsəu dəmən və cəyəqul. Yəni, o üzünü silir, qanını və bu sözləri deyir. Ey Allahım, mənim cəmatımı, qövmümü bağışda. Həqiqətən onlar bilmirlər. Və hədə qayətun mən yəkunu minəs sabr. Bu özü də səbirin ən yüksək dərəcəsi. Vururlar, söyürlər, onlar üçün dua edir. Onların xeyrinə dua edir. Həqiqətən bu, bunu kim eləyə bilər? Yüksək elm, yüksək səbir sahibləri. Ləənnəl insəni ləvduribə alə şeyin minə dünya. Dünya səbəbinə görə o insan vurularsa, dünya səbəbinə görə o insan vurularsa, suallar gələcək, diqqətlə qulaq. O adamın qəzəbi şiddətlənər və kim ona vurubsa ondan intiqam alar. Hələ dünya məsələləri. Və hədə yədu'u iləllah. Bu adam, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm və yaxud da başqa peyğəmbərlər insanları Allaha çağırırlar. Və lə yəttəxudu ən dəvətihi əcura əv ucura. Öz dəvətinə görə heç kimdən mal, pul götürmür. Mən səni dəvət edədim, sən hidayət oldun, mal pul ver və yaxud da nəsə ver, dünya mənfəətlərindən heç bir şey istəmir. Dəvətçi də bu şəkildə olmalıdır. Yəni, sən ola bilər, insanları yüzlərlə səbəb olarsan hidayətinə, onlardan heç nə ummamalısan və onların mallarından heç nə yəni, ummamalısan. Məədə yədribunə və hətta yədəmə və yəni ki, vururlar, ona baxmayaraq bu adam onları Allaha çağırır. Cəhənnəmdən azad olmağa çağırır. Cənnətdə yaşamağa çağırır. Və onlardan da pul götürmür və onunla yanaşı ona vururlar. Fikir ver. Onunla yanaşı ona vururlar. Və üstəlik o dua eləyir. وهذا الذي حدثنا به رسول الله صلى الله عليه وسلم لم يحدثنا به عبثا او لاجل ان يقطع الوقت علينا بالحديث Peygamber sallallahu aleyhi ve sellem bunu bize bu şeyle danışmamıştı. Hikayeydi. Kiminse hassa bir peygamberin hadiseni danışır. Bu şeyle danışmamıştı. Yani vaktini geçirmek için biz onu oxuyaq, vaxtımızı keçirmək üçün danışmamışdı. Və innəmə həddətənə bidəlikə min əcl ən nəttəqdə minhu ibrətən nasiru aleyhə. O hekayəni, o hadisəni, o qissəni bizə danışmışdı ki, biz o hekayədən ibrət götürək. Hər bir insanın başına gələ bilər bu hadisə. Evdə alə var, çöldə qonu qoşu var, cəmiyyət var. Ola bilərsən, Allaha çağırarsan, söyə bilərlər, vura bilərlər, təhkir eləyə bilərlər. Amma yenə sən hikmətli olmalısan, dua eləməlisən onun xeyrinə. Çünki Allah Teala Quranda buyurur ki, "Laqad kana fi qasasihim ibratun li ulil albab." Ağıl sahibləri üçün peyğəmbərlərin qissələrində ibrət var. Fikir ver, ayə necə idi? Ha.
Ayə Yusuf surəsində 111-ci ayəsində Allah təala buyurur ki: "Laqad kana fi qasasihim ibratun li ulil albab." Onların qissələrində belə hadisələr baş peyğəmbər səsamın və onun başqa peyğəmbərlərin başına gələn müsibətlərdə nə var? İbrət var kim üçün? Ağıl sahibləri üçün. Onu ancaq ağıl sahibləri dərk edir. Əlbəttə bizdə ağıl var, amma hər adam onu dərk edə bilmir. Vel ibratu min hada an nasbir ala ma nu'za bihi min qawlin aw fi'lin fi sabili ad-da'vati ila Allah. O hansı ibrətdir? Ola bilsin ki sözlə və əməllə Allahın yoluna dəvət edirik deyə əziyyət oluna bilərik şeyx. Bizə vacib olur ki biz səbir eləyək. Bu bizə ibrətdir. Və ən nəqulu mutəmətthileyni. Bu iki dənə şeir hissəni dərk elə. Nə deyir? Həl ənti illə isbu'un deməydi. Yəni bir də barmaqdır da qananır. Və fi səbilillahi mə ləqiti. O qanansa da qiyamət günü, yəni Allah yolunda o qanandı və vaxt gələcək ki, yəni Allahın huzurunda dayanacaqsan, Allah Teala onun səbəbinə görə sana mükafatlar verəcəkdir. Və nəsbir alə mə yusibənə mimmə nəsmə'uhu. Biz səbirli olmalı. İşitdiyimiz şeylə. Ola bilər dinə təhqir olunsun, sağa təhqir olunsun, saqqalığa təhqir olunsun, səbirli olmalısın. Və ən yunqilə ileynə mimmə yuqali fiynə bi səbəbi dəvəti ilə Allah. Ola bilər ki, sağa elə şeylər nəqil olunsun, elə şeylər çatdır olsun. Sən Allahın dininə dəvət eləyirsən deyə qəribə sözlər eşidə bilərsən, çatdırıla bilər. Nə gəldi deyə bilərlər. Və ənnara ənnə hədi rifətun li dərəcətinə. Bu pis sözlər, hansı ki bəzi insanlar var, dinə qarşı çıxanlar və yaxud da ki, yəni dərk eləməyənlər, onlar bizə söyürlər, vururlar, təhqir eləyirlər. Biz bilməliyik ki, bu bizim dərəcəmizi qaldırır. Və təkfirun li seyyiətinə. Bizim günahlarımızı silir. Sana kimsə, məsələn, səndə olmayan bir şey deyir. Məsələn, deyir ki, sən vahabisən də, amma ömründə sən bilmirsən vahabi nə deməkdir. Düzdür? Sən ondan uzaqsan. Hələ vahabinin bəlkə də o sana deyən adam mənasını bilmir. Sən də vahabilikdən deyirsən ki, qardaş, vahabi nə deməkdir? Özü də bilmir. Amma sən ondan uzaqsan, ya vahabi döysən, ya başqa bir insan döysən, müsəlmansan, Allahın dinində yaşayan bir şəxssən. Fəəsə ən yəkuna fi dəvətinə xələl min naqsin fil ixlas av min keyfiyyəti dəvəti tariqinə. Ola bilsin ki, bizim dəvətimizdə naqislıqlar var, xələllər, boşluqlar var. İxlasda naqislıqlar var. Sən dəvət eləyirsən, sən elə bilirsən ki, tam şəkildə sən ixlas sahibisən və ola bilsin ki, sən dəvətin formasında böyük səhvlərə yol verirsən. İnsanları elə dəvət aparırsan ki, insanlar sənin dəvətindən qaçırlar. Necə ki, hədis gəlmişdir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizdən elələri var ki, Allahın dininə insanları qaçırır. Bəşşiru, müjdəliyin. Və lə tunaffiru, insanları dindən qaçırmayın. Qardaş var, elə dəvət aparır ki, o adam, yəni daha o adamı eşitmək istəmir. Sərt dəvət aparır və yaxud da düzgün aparmır və yaxud da ki, elm olmadığı halda ona görə şeyx deyir ki, ola bilsin bu problemlər. Fə yəkunə hədəl ədə əllədi nəsmə. Ona görə də deyir ki, bizə bu sözlər deyilir. Ola bilər bizim günahlarımıza görə bu sözlər deyilir. Ya ola bilər dərəcələrimiz qalxır, günahlarımız silinir. Deməli, günahlarımız dəvəti düzgün aparsan, ixlaslı aparsan,
Deməli, müsibət gəlsə də, insanlar sağa dinə görə söysələr də, vursalar da, dərəcələr qalxır, düzdür? Yox, əgər sən dəvəti düzgün aparmırsan, ixlasda naqisliklər varsa, onda bu günahdır, günahları silir. Aydın oldu mu? Deməli, ikisi də xeyirdir, həmdir. Yakunu kəffarətən limə vəqa minnə. Şeyx deyir ki, bu bir kəffarət. Günahlara bir nədir? Kəffarət. Yəni, günahlar silinir. Etdiyimiz o səhvlərin səbəbi ilə. Lənnə insan məmə əmilə fə huvə naqiz lə yümkün ən yükmilə əmələhu əbədən. İnsan nə qədər əməl eləsə də o naqizdir. Heç kim kamil hər tərəfli əməl eləyə bilməz. Mütləq deyir ki, o insan, yəni mümkün deyil ki, o insan həməşə əməlini kamil eləyə. Ola bilər. Müəyyən bir əməllər kamil olunsun. Amma bütün əməlləri davamlı şəkildə kamil olmaq bu mümkün deyil. İllə yaşə Allah. Allah tələ ola bilsin ki, o adama güc verib Allahın istəyindən başqa. Allah tələ kimə rəhim eləyibsə, o adam ixlaslı olur, dəvətində güclü olur, düzgün aparır, elm üzərində aparır. Fə idə usibə və qudiyə fi səbili dəvəti ilə Allah fə innə hədə min bəbi təkmil dəvətihi və rifəti dərəcəti. Əgər bir insan Allaha çağırır deyə əziyyət olunursa, söylürsə, vurulursa, bil ki, Allah-u Teala sənin dəvətini kamilləşdirir. Dəvət kamilləşir. Və sənin dərəcələrin qalxır. Ona görə, əlhəmdülillah, biz kədərlənməməliyik. Ola bilər sən yolla gedəndə təhqirlərə düşərsən, məruz qalarsan. Fəlyas bir və yəhtəsib. Bəzən görürsən ki, qardaşlar bu şeylərdə, yəni bir nəfər sərt ona baxanda kobud cavab verir, bu düzgün deyil. Sən əksinə səbirli olmalısan, savabını Allahdan gözləməlisin. Və la yankus alə aqibeyhi. Yəni bu təhqirlərə qarşı, bu yəni söyüşlərə məruz olmağa qarşı heç vaxtı bu səni dala aparmamalıdır. Səni məruz, yəni səni elə ki, məyus deyirlər də, ümitsizliğa yəni aparmamalıdır, yəni çövrülüb getməməlisən. Əksinə, ölənə qədər, son nəfəsə qədər insanları Allahın dininə, Allahın yoluna çağırmalısan. Lə yəqulu ləstu bi mülzəm. Heç vaxtı demə ki, mən bununla yüklənməmişim. Heç vaxtı demə ki, mənə vacib deyil Allahın dininə çağırmaq. Bu sözü dilığı gətirmə. Ənə asabəni əzəb. Çünki mən deyə dəvət elədikcə mənim başıma müsibətlər gəlir. Əziyyətlər gəlir insanlar tərəfindən. Heç vaxtı bu şeyi demə. Mən əziyyət olundum, mən yoruldum. Əksinə sağ vacibdir ki, sən səbir eləyəsən. Və dünya leysə tavilə. Şeyx gör nə deyir. Deyir ki, dünya uzun çəkmir. Yəni, dünya qutaracaq. Dünya qutarmasa da sən qutaracaqsın. Yəni, öləcəksən da. Ona qədər səbirli ol. Fasbir həttə yətiyəllah bi əmrihi. Hətta Allah-u Teala'nın əmri gələnə qədər və yaxud ki, Allah-u Teala öz əmrini gətirənə qədər. Abdullah ibn-i Məsud radiyallahu anhu deyir ki, sanki mən Peyğəmbər sallallahu aleyhi və səlləmə baxıram, o da bizə o qissəni danışır. Bu da dəlildir ki, sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmin ağzından nə çıxırdısa, hansı əməli edirdisə, onu dəqiq, düzgün şəkildə bizə çatdırır. Onu göstərir ki, o ravi Abdullah ibn Məs'ud necə danışıbsa, o şəkildə bizə çatdırıb dəqiq. Bu hədis əhli, hədis elmində belə bir şey məruftur, bilinən bir şey. Bu da insanlar arasında var. Necə ki, bəzi insanlar var, deyir ki, o yəqulu lənə kədəvəqən. Deyir ki, mən deyir, filan kəsə baxıram, filan kəs tamə bu sözləri deyir. Bu, yəni, üslubdur, qaydadır. İnnəməl müminunəl-ləzînə idə zükirəlləhu vəcələt qulubuhum.